Dəyərli izləyicilər, hər vaxtınıza xeyir. Xəbərlər bu gün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Qida landa 1 nömrəli Tamurt məktəbi Neptudaysin müəllimi Yaqud Ağamaliyevaya qızıl alanmasına dair müzakirələr davam edir hədiyə müzakirəsinə şairə Nazilə Səfərlilə tərif göstərib. Bu müəllimi haqq kazandıraraq kürək qadınlarına verilən hədiyyələrin araşdırılmasını vacib sayıb. Yazıq müəllimlər kürək qadınlarına ən bahalı hədiyyələr verənləri araşdırsınlar. Bu müəllimin gözəl günnə alınıb. Nə olsun, qaloş, müəllimə yaxşı şeylərniyə qadağandır. Qızılın qabından da çox bahalı olmadığı görünür. Lap 1000 manat düşünən çox çoxdur ki, ömrü gedib yazıq müəllimin. Kelaparıcı Tarix Əliyev isə Nazilənin bu şeirinə sərt reaksiya verib. Nasılla burada yandırdın. Küçə qadını ilə müəllimi bir tutmağından bilindi ki, heç özün də bilmədən nə eddin. Bu müəllimin borcudur. Müəllim buna görə dövlətdən pul alır. Valdeyninin müəllimin atasına borcu yoxdur ki, gedib ona qızıl alsın. Ona qızılı oğlu qızalsın. Bu gün acgöz müəllimlərin əksəriyyəti məktəblə dərs keçmir. Deyir, gəl evə hazırlığa. Allah gözlərinə doyursun. Həmin müəllim mütləq cəzasını almalıdır. Ona töhmət verilməsə, deməli balıq başdan iylənir.